Sağ olun, sabahınız xeyir olsun. Çox dəyərli izləyicilərimiz, Space TV kanalının daimi izləyiciləri xoş gördük. Saatlar yenə demiş ki, hər zaman deyirəm bu sözü, yenə də deyirəm, 11-i göstərir və bu deməkdir ki, Nuşican başladı. Və necə başladı? Çox gözəl başladı. Pozitiv əhval ruhiyə ilə 31 iyul bazar ertəsini yeni həftəyə başlayırıq. Yenə 31 iyul tarixini yaşayırıq. Bu gündə işləriniz uğurlu olsun, avanda olsun. Tətildə, istirahətdə olan hər kəsə gözəl istirahət arzulayıram. İnşallah ki, istirahətdən sonra bol enerji ilə yenidən işinizin başına dönəsiniz. Və bugün çox maraqlı, gözəl bir xanım qonağım var. Sevə-sevə istəyirəm ki, o xanım qonağımı sizlər üçün təqdim edeyim. Adaşımdır mənim, gözəl söhbətlər olacaq. Görək bu adı ona kim qoyub? Çox maraqlıdır. Öz adım, mən də bəziləri kimi gərək öz adımın, necə deyim, məhkəməyə verəcəm onu. Mənim adımı ona niyə qoyublar? Qonağım çox gözəl aktrisa, aparıcı, radio aparıcısı Aygün Arifdir. Xoş gəlib, səfa gətirib. Xoş gəlibsiniz Aygün xanım. Aygün Akif. Akif, Akif, Arif mənəm. Arif də sən papağım adıdır. Necəsən, salam canım mənim. Siz necə, mənim adımı niyə qoymuşsunuz? Bilmir axı, hansımız birinci doğulmuşuq. Neçənci il qəmsiz? O, gəl burada yazıq, demək. Burada yazar, demək. Tamam, yazıq, yaz, bura gör. Düz yazanma. Görmürlər. Ya, sən məndən qabaq olubsan. Gördüm, silirəm. Demək, kim kim məkəmə verir. Mən alıramışam. Salam. Məkəməyə verməyin də məni, xayiş edirəm. Ya, elə işləyəm yoxdur. Hər vaxtınız xeyir olsun deyirəm. Salamlayıram tamaşaçıları. Nə yaxşı ki, mən bugün bu kanaldayam. Bir il öncə burada veriliş aparırdım. Bəli, mən o verilişdə qonaq olmuşdum. Hə, sən də o verilişdə qonaq olmuşsun. Bəli, bəli, Nazim Faytonçu ilə bərabər gəlmiş. Elgün Nəzim verilişimizə. Nəzimi də salamlayırıq. Ən əziz dostlarımdan biridir. Aygün, səni görməyimə çox şad oldum. Mən də, görsən, pozitiv başladı. Qız enerji partlamasıdır. Əlbət. Qız enerji partlamasıdır. Hələ gələr, bugün birə sakit başladı. Doğrudan. İki enerji partlaması bir yerdədir. Məncə adlardandır. Doğrudan elədir. Aydı, günəş də partlayır. Ay Allah. Məncə, gözləyməsin, bizə gözləyməsin. Çox gecək qaralmışsınız. Çox bəyəndim və rəngi necə yaraşır sizə. Çox gözəl yaraşır. Hər adama bu rəng yaraşmır. Doğrudan. Valla. Mən sizi görmüşdüm axı verişdə. Ağaq, bax, bir qızsız. Ağaq, bax, sarışın. Hə, çox. İndi baxıram ki, rəngimiz... Bunlar niyə daşıyıram? Bunlar mənimdir, bacı. Ver bura, bunlar bana aiddir. Çox ağam əslində. Amma indi yaydı da, çalışıram bir balaca vitamin D qəbul edəyim. Əslində, hə, rəngi görə də yox, təbii vitaminlərə üstünlük verirəm. Zaman necə tapırsınız? Zaman mən radio efirim saat 1-ə qədər, radioda o qədər qışqırıram, gəlb efirdə də qışqırıram burada. Radio efirim 1-ə qədərdir. Tam mənlikdir radio. Mən də, hə, doğrudan. Bax, belə emosional adam lazımdır. Yatanlar da durarı. Deməli, saat 12-də efirim başlayır radioda, 1-də bitir, 1-dən sonra sərbəstdəm. Çəkilişim yoxdursa, qaçıb gedirəm idmana. Yaxşı edirsiniz. İdmandan sonra... Eşitliyimə görə qəşək muskullar var. Hə, muskullar var. İdman edirsiniz, qara kəmər. Danışın görək. Əziz tamaşaçılarımız, bugün çox gözəl veriş olacaq. Əziz xanımlarımız, bizi izləyin. Aygün xanım çox pozitiv, çox gözəl xanımdır həqiqətən də. Bugün onunla bu bir saatı siz də, mən də çox məmnun olacaq. Yəni, bizimlə qalın, bizdən heç yerə ayrılmayın. Nə hazırlayacaq, nə yeməkləri hazırlayacaq, idmanla məşğul olur və onlardan da danışacaq bizim üçün. Əsas bugün ifa işidəcəm də, çünki mən oxumuram. İfa da olacaq. Ay, sağ ol. 2 ay gündən biri ifa eləməlidir. Can, sevə-sevə. Tamaşaçılar kimi, zəyin vuran tamaşaçılar kimi dilləri. Aygün xanım, bizə bir mahnı oxuyun. Mahnı istəyir sizdə, indisiniz də. Yeməklə aramız necədir? Yeməklə də aram yaxşıdır. Bişirmə ilə də aram yaxşıdır, yemək ilə ümumiyyətlə aram yaxşıdır. Amma heç oxşamır, arıq-marıq qızsan. Ay uşaqlar, təsəvvür eləyin ki... Dadlı yeməklərə. Hə. Fərqi yoxdur, dadsızdan da gətirsə mən yiyərim. Amma siz idmanla məşğul olursunuz, ona görə də o yandırıb çıxardırsınız onu. Mənə belə gəlir ki, bilmirəm, məncə orqanizmlə də, çünki idmanla məşğul olmadığım dövrlərdə də çox yemişəm, məndə kökəlmə olmur. Amma müəyyən bir yaş həddi var da, mən sənə deyim. Yaş həddini reklamlardan sonra deyəcəksiniz. Reklamlar. Reklamlar, amma bir dəqiqəli reklamda ayrılmayın bizdən. Bir dəqiqə çox azdır reklam üçün, bəli, bir dəqiqədən sonra biz artıq bərabərik. Gözəl Aygün xanımla, öz adımı demək mənə biraz qəribə gəlir, Aygün. Aygün, Aygün.
Deməli biri qaraqaş göz ay gündür. Biri sarı. Biri sarışın gözləri yaşıl ay gündür. Gəl bura. Can, can. Bir dənə bizi qrupunu göstərin. Hansınız ayla günəşə oxşayır? Bu ay oxşur, yoxsa mən oxşuram? Hansınız? Birimiz aydır, birimiz də gündür. Hansınız? Mən gün, mən toppuşam da günəşə mən oxşayıram. İkimiz də. Tonton qızlar daha çox sevir. Özə cinin bu yaxında bir dənə mahnısı çıxıb bütün qızlara müraciət eləyir. Arıqlamayın. Arıqlamayın. Çox gözəlsən, sən gözəl görsənirsən. Ümumiyyətlə, həmişə öz üzərində işləyən adamsan. Çox. Hə, nə pişiririk, nə pişiririk? Nə pişiririk? Adımın gözəlliyindən zövq alır. Sən bilsən, nə gözəl attı bu. Doğrudan. Allah Allah. Mənası böyük. Çox, ay və günəş. Və inanıram ki, bu adı daşıyan insanlar çox gözəl insanlardırlar. Onların enerjisi yüksək olur. Necə ki, ayın və günəşin enerjisi yüksək olur. Həmən insanlarda da, xanımlarda da enerji yüksək olur. Hiss etmə qabiliyyətləri daha çox olur. Altıncı iz yüksək inkişaf eləyir. Altıncı sürəni yüksəkdir. Yüksələnim dolçadı, dolçadan keçib. Ay, sağ olun. Sizdə nədir? Şir. Yüksələnim şirdir, bürcüm xərçəng. Xərçəng, xərçəng şir yüksələn. Mən tərəzə yüksələnim dolça. Çox doğrudur, inanıram bunlara. Ay günüm, siz... Dolçanın xərçənglə bir əlaqəsi var, su. Su. Su, hə. Su, su ilə bağlılıqları var. Dolça ağır bürcü, çox sevirəm o bürcü. Aykam, siz bugün bizə, deməli, nə hazırlayacaqsınız? Toyuq qızartması, o necə çətin məsələdir. Biz... Toyuqlar da doğrayıb, kartofu da doğrayıb, şəbdən sən üçün hazır toyuqlar. Hazır qoyulubdur burada. Mən sənə dedim ki, bu duz... Soban da yandı. Yox, o bilsən nədir? Kartof soyulandan sonra nişastasıdır. Hə, onu bildim. Amma duzlamaq, mən sənə dedim ki, mən evdə kartofa nə eləyirəm, ona sarı kök, müxtəlif ədvalar vururam. Nə istəyirsiniz, vura bilərsiniz. Məsələn, bilmirəm, burada ədvalar, balaca qaşıq olsaydı... Var, bax, ay gün, buradadır canım. Bax, bax, əyil, aşağı qızəndi burada. Götürün, deməli, siz başlayın orada qəşək-qəşək. Elə gözəl olur ədvarlar. Siz hazırlayın, bax o qaba. Yeməyin yananda da baxsan dadı onun yağındadır. Yağ keyfiyyətli olanda sənin yeməyin də yaxşı çıxır. Bəli. Həqiqətən də bu belədir. Yəni duzu istiyotu nə istəyirsən qat, amma yağ çox önəmlidir. Keyfiyyət çox önəmlidir. Bizi xəstələndirir. Mən çox kərə yağına istifadə edirəm. İnan qızartmalarda da. Amma San Paliorum onu kəşf eləyəndən sonra artıq mən başlamışam yavaş-yavaş onlardan da istifadə eləyim. Belə və bizim qızımız da nazlı qızıymış, yavaş-yavaş onu orada belə nazlı. Mən sizə dedim ki, evdə nə ədva tapırsınızsa vurun kartofa. Düzdür, dükanlarda qəşəng ədvalar olur kartof üçün, amma sarı kökləyəndə, nə bilim, hətta bu deyəsən kəkiliyotudur. Duz vurdum. Hə, duz vurdum. Dəqiq duzuydu. Hə, hə, duzdur, bu duzdur. Aha. Məncə duz. Duzdur, hə, doğrudur. Deməli, mənim bir dəfə bu duzla bağlı başıma çox pis şey gəlir. Danış görək. Yeni evlənənlər gəlib bizim evimizə qonaq. Aha. Hə, nəsə gecə bizdə qalıblar. Mən də səhər durmuşam, bəyə özümü göstərirəm də, yəni deyirəm təzə bəydir, təzə qohumdur. Həm, bir özümü göstərim evdarlığımı, indi qız vermişik də. Desinlər ki, bu nəslin qızına bax, nə qəşəng belə zirəkdir, hər şeyi bacarır. Aha, nə olur, bir danış görürüm. Səhər bir səhər yemək hazırlamışam, yumurtalı zatlı belə qəşəng. Bir qabda duz töktüm, gətirdim, qoydum bəyin qabağına. Bəy yazıq, baxıram ki, yumurtanı sal, belə dişləmək istəyir. Nəsə belə üzr istəyirəm, yəni bir təhər olur da, belə qaytarmaq istəyir o yumurtanı. Bir qalmışam, fikir vermirəm, deyirəm, yəqin bəyənmədi, yemədi. Nəsə, həmən günü bəy özünü çox pis hiss elədi. Bəy bir təhər, bir dəyişdi, rəngi, ruhu, təzik filan, yox. Limon duzu tökmüşəm. Duzun əvəzinə. Duzun əvəzinə limon duzu. Limon duzu çox dəyişədir. Mən onu yiyədim amma. Yazıq sən demə. Düşməzə. Bu nədir görəsən? Yazıq sən nədir? Baxmıram, baxmadan tökrar. Oo, görmürsən qırmızı rəydədir. İstiyotdur da deməli pul bibərdir. Həm. Pul bibərdir, çəkilmiş pul bibərdir. İndi duz görəndə o yadıma düşür mənim. Ona görə... Mən istəyirəm indi sən o muskullardan danışasan. Bu ət duzlanıb da, hə qızlar. Duzlanıb, duzlanıb. Hə, duzlanıb. Canım gözüm, ət hər şeyə vurulub. Sən məncə, bir də danış idmanla. Məncə, əti düzmək lazımdır bura. İdmandan deməli mən enerjili olduğuma görə yağ süzməyə, yaz yağ. Niyə? De, oradadır yağ. Biz sizə hazırını. Hə. Nə iləsə məşğul olmalıyam da. Süt yaz valla. Ümumiyyətlə, niyə? Su yazır. Su yazır. Məncə, budur, hə? Bəli. Hə, çalışıram bir sağlam həyatla bir məşğul olum. Nə edirəm deməli? Gedirəm boksa. Boksa? Hə, burada müəllimi, trenerimi salamlayıram. Təsadüfdən müəllimin Kənan müəllim deyil. Yox, yox. Ay səni. Bismillah, getdi.
Biraz da tələ də onu. Biraz da tələ. Ay sağ ol. Getdi sobaya bizim yeməyimiz. Görək indi. Bəs o kartofları düzmədin yanına. Düzüm. Bəli, qay təzən dala. Qoyunları qaytarın dala. Nə oldu? Vaxtı ilə sən Əlişə ata deyirdin. İndi. Axı bu pişə nə qədər kartof pişəcək, ürəyə gedəcək? Yox canım gözüm, toyuq ondan tez pişəcək. Sən narahat olma. Hə? Onlar tez pişirlər, narahat olma. Biraz belə şey elə də, yanına belə bas içəriyə doğru. Yox, mən yemək pişirməyə çağırmışam. Ya ya mən yeməkləri bilirəm ha evdə. İndi bax başqa evdəyəm də nə qədər də olsa adam öyrəşməlidir də duruma. Hə. Bəli. Nəysə onu deyirdim. Həyat yoldaşınız, ailəniz danışın görək hələ bir ailədən. Həyat yoldaşım heç nə bu dəqiqə mənə baxır, izləyir oradan. Düzdür bilmirəm hələ ki kimdir. Amma ən azından bilirəm ki mən də bəsdir də ailəcəmində olan. Oradan ən azından bilirəm ki indi məni izləyə bilər. İzləyir. Buradan salamlayıram dəyərli həyat yoldaşımı. Biz bilmirik ki hansı gələcək Aygül xanım həyat yoldaşı kim olacaq. Amma çox mən çox ürəkdən deyirəm bunu sizə ki kim olursa dünyanın ən xoşbəxt kişisi olacaq. Çünki pozitiv, enerjiləri çox mehriban. Sərdan acı güləcək, heç nə eləməyəcək. Çox gözəl bir xanımdır. Vallahi billahi sən kimi xanımla ailə həyatı quran kişi xoşbəxtdir. Doğrudan deyirəm. Bax, deyirəm həyat yoldaşıma indidən səhərdən axşama qədər ləvəngin pişirəcəm, qoyacam, aşı pişirəcəm, düyünü dəmləyəcəm, dolmalar bükürəm belə. Qəşəng, qəşəng. Mənə bax bir dənə, bir də belə qalmışam. Qulaq as bir dənə. Heç vaxt ev ailə olmamısın. Yo, yo, yo. Qız subayıymış Kəməlli başda. Anadan gəlmə subay. Boy. Qız sən bu verişdən sonra getdin. Qaynana adayları 518-4-34 zəng vurun. Qaynana adayları. Zəng vurun. Qız deyil, qızıldı. Səhədim ki, o vaxtlar qaynana adayları efirlərimə qoşulurdular, zəng eləyirdilər. Deyirdilər ki, inşallah filan hadisə olsun, filan arzularımız yerinə yetsin. Gedib oralarda, o gözəl torpaqlarda toy eləyəcəyik. Mən hələ də gözləyirəm. Deyənlər də yadımdan çıxardı. Başları qarışdı, getdilər torpaqlara. Başları qarışdı. Nəysə, yaddan çıxmışam. Onda xahiş edirəm, Qarabağlılar, zəng vurun. Bizim gözəl qızın, yaxşı gözlü qızımıza. Elə qəşəng dinləyicilər. Özü deyir də, sən Allah, Allah bilir, o qədər sevənləri var, heç kəsi bəyənmir. Güya deyindi bu. Hər şeyin bir zamanı vardır deyirəm demək. Deyirəm ki, baxmayaraq ki, dedi ləvəngi falan, inanın ki, Qarabağ yeməkləri də hazırlayar ki, qız. Bilirsən, bu necə oldu? Deməli, onsa bilirsən ki, indi biraz asantlıyı hər şey. Bizim dövrümüzdə valideynlərimiz bizi işə çox cəlb eləyirdilər, ev işlərinə çox cəlb eləyirdilər. Demirəm, atırdı mənim üstümə, anam. Gedirdi, belə eləyirdi. Gələnə kimi o qabları yuyursan, ay Allah, bəs dünyada da ən zəhləm gedən şey qabıymaqdır, Aygün, texnologiya inkişaf eləməmişdi, paltarıya maşın yox idi, gör hansı devirdə qalmışıq. Bizim sona xalamız burada bizim çox əziyyətimizi çəkir, canımdır göz. Allah sənin əllərinə, dizlərinə qüvvət versin, ay sona xala. Biz səni çox istəyirik, burada biz aləm qatırıq bir-birinə o səliqəyə salır. Hə, təmizləyirik. İndi qab deyəndi, yadına düşür. Buyur canım. Yəni də bilirsən ki, valideynlər atır üstümüzə. O vaxtı atırdılar da, indi bilmirəm. Bilir, amma mən, məsələn, yadımdadır ki, mənim 7-ci sinifdə oxuyurdum, bir 7 baş ailənin xəmirini yoğururdum, çörəyini pişirirdim. Yəni, belə şeylərdə aciz deyilik də, bəlkə kənardan baxılar deyirlər ki, hə, sənət adamıdır filan başı qarşıdır ki, işinə. Mənə deyəndə ki, sən evdə deyil, belə eləyirlər, doğrudan, dırnaqlarına baxma, yox, sən iş görən oxşamışsa, ayrıla, bəbəz yazıqcanın özə Kənan kimi bir insanla xarakter olaraq, bilirəm ki, çətindir xarakterdə, bir insanla ailə qurma, ay Allah məni öldürəcək və məni həyatı boyu çəkməyəcək heç nəyə. Bəlkə fikri var idi sən. Kənan səni, yox, sən narahat olma, sən ürəyin nəyəsə çəkilmək istəyirəm, mənə deyək. Hər şey mənim əlimdədir. Qadın, böyük qüvvədə burada deyirlər. Heç narahat olma, bəli. Kənan abi. Doğrudan təzə baxdı-baxı seriala, sən yoxsan orada, bilmirsən. Mən isə, ay Allah, qurban olam, dərdimizi təzələmə. Sən yoxsan, yox, yoxsan deyəndə sən nə əcəb, bəlkə də vaxtın yoxdur. Yox, o mənə dedi ki, gəl filan rolla bağlı danışaq, mən sağ olam, yaddaşım o qədər mükəmməldir ki, getməmişəm, hələ danışmamışam. Bəsdir də belə eləmə də, indi nə olar, bəs təklif eləyib də sənə də. Mənə deyir ki, söyüdü, sən o rolda olacaqsan, məni yoldan çıxardan, sən mənim saçımı başımı yolmayasan mı burada? Mən? Ay qız, yox, kef elə.
Sənin saçımı başımı niye yoluram? Onu yoldan çıxardan alasın. Yox, elə bir şey var idi. Hələ danışmamışıq bundan. Da, da, bilmirəm, indi oxuyacaq yoxsa ya. Amma bir dəfə də bir filmdən, film idi yoxsa serial idi. Serial idi deyəsən, hə. Onda da təklif eləmişdi yazıq uşaq. Hə, günahım var. Hə, günahım var. Ulduzlarımız barışmır belə bir yol. Hələ ki. Hə, indi mən bu dəfə gedəndə, Yüz faiz sənin orada, səndən söhbət gedəcək. Sən ola, bəsdir, gəl çəkil elə yoldan çıxardan sən ol onu təki. Hə, bax, başlayacaq danışma. Məndən danışmağa başlayacaq. Sən yoldan çıxardan maraqlı deyə mənə. Görə sən necə yoldan çıxardan sən ola? Nə bilim, valla. Sənəri də bilmirsən mənə. Deyir çıxardan olsaydım, həyatda çıxardardım. Onu necə eləyəcəm, bilmirəm. Amma çox sevirəm o adamı dəyişik dərəcədə. Sənin üzündə əsl aktrisa siması var. Doğrudan, yəni bilinir ki, ümumiyyətlə aktrisaların, aktorların üzünə baxan kimi bilinir ki, yəni bu ekranda necə görsənəcək, necə, bir tamaşaçı var, bax, vallahi billahi, böyle pult belə əlində, çevirir kanalı, baxır, xoşuna gəlir, aha saxlayır, xoşuna gəlir, simanı bəyənməli bir insan birinci, simada, bax, onu demək istəyirəm ki, insanın siması çox önəmlidir. Mən biraz kompleksiz adamım, hədsiz dərəcədə. Kameraya qarşı çox kompleksiz adamım, yəni mən çox rahatlıqla, Səhər yuxudandırıb kamera qarşısına keçə bilərəm. İç. Çox rahatlıqla. İçməm gözəlim. Müş olsun. Reklamlara ayrılırıq. Reklamlardan sonra filmlərdən, seriallardan danışacaq. Bizə baxın, bura maraqlıdır. Biz devam edirik. Devam edirik, dəyərli izləyicilərimiz. Mən istəyirəm ki... Tamaşaçılar bilsə ki, iki qız nəyi yoxluyurdular yəni, qol gücünü... Muskulları yoxluyurduq biz burada. Kim güclüdür? Necə idi? Bəyəndi? Yox deyəndi. Məydəcəndi. Maşallah, Kənan, ehtiyatlı ol qədər. Ehtiyatlı ol qədər. Aygül xanım deməli... Taliyi mənə çox maraqlıdır yəni. Mən ən çox bəyəndiyim, ən çox sevdiyim... Xalqın evi. Bax, o serialda obrazınızı, o ləhcə nə idi, hardan idi, necə danışırdınız? O serialın obrazı heç unudulmur sizə deyim ki, hələ də mən nə qədər də cilt dəyişsəm də, nə qədər də saçım rəngi dəyişsəm, bir balacəmdir, insan həyatda daha başqa cürdür də. Yenə də nə olursa olsun, baxırsan İnstagram görüntülərimin və son şəkillərimin altına, aa, sən o qız imişsən. Tapan tapır bir bəndə. Bəli, sizin doğrudan həqiqətən də... O mənim ilk serialımdır. İlk, bax, hələ onu demək istəyirdim. Ondan sonra bir neçə seriallara çəkildim. Hələ də davam edir. Mən belə düşünürəm ki, siz komediyanı daha qəşəm edirsiniz. Çünki mən gülürəm də, həyatda da pozitiv. Pozitivsiz, ay, sağ olun. Bilmirəm, negativə, şey, dramaya da dəvət ediblər. Dramaya dəvət ediblər, amma mən sadəcə o auraya düşmüyüm deyə getməmişəm. İnsan... Nəyi yaşayırsa, özünə çəkirsə, onu yaşayıram, mən sənə deyəm. Mən enerjiyə çox inanıram, hər yerdə danışıram. Ona görə də nəyi çəkirsənsə özüvə, onu yaşayacaqsan. Negativi çəkəcəksənsə, bu rol da olsa belə, o negativ sənin həyatına yansıya bilər. Bunu bilin, dostlar. Bu bir. Bunu bilin, dostlar. Bəli, bu dəqiqdir. Xalqın evi serialı çox uğur gətirdi mənə, inanılmaz dərəcədə. Həmən rol məni çox tanıtdı. Hər yerdə sevdirdi. Mən hələ də görməmişəm ki, bir nəfər mənfi bir şey danırsın. Nə mənfi? Bir dənə pis çıxmasın mənim sözüm. Sizə görə baxırdım mən o seriala. Bir də Hozuya, Məcidə görə. Məcidi çox bəyənirəm. Çox gözəl aktordur. Sizlə orada, nə bilim, çox təbiidir. Hə, çox, çox. O gözəl, saf bir qız obrazı. Amma sənə deyim ki, əgər insan o rolu öhdəsindən daha yaxşı gəlirsə, demək ki, o roldan onun ürəyində, onun daxili aləmində bir parça var. Var, hə. Demək, insan özünü yansıdır. O qızdan, məndən o qızda bir parça var. O qızdan da məndə bir parça var. Belədir. Bəli, təbii ki, düz deyirsiniz. Mən nəsə özümü də çox görürəm. Çünki mən özüm də onun kimi hər şeyin ötəsindən özüm gəlirəm. İstər avtomobil olsun, istər fərqi yoxdur. Lap bu, tutalım ki, loru dildə deyirəm, bu taxtanı bura birləşdirmək lazımdır, onu mən özüm edirəm. Yəni, kimdənsə... Ay, sağ, bir dənə sual verəcəm, elə tam yerinə düşüb. Bax, o obrazdakı kimi sənə hər şeyi buraxıb, bir kənd xanımı kimi təklif gəlsə, baba-babam. Yəni, hər şey, baba-babam, o obrazdakı o qız deyirsən, mənim içimdə var. Belədir, elədir. Yaxşı, olarsan elə, yəni...
İki dənə ev qızının başı qarışıb toyuq yanım. Sualma cavab verir. Yox. Yox, yox. Mən sizə deyim ki, kənd həyatını sevirəm. Mən bu dəqiqədə kəndə gedim yay tətillərinə və gəzməyə. Əsla xanım kimi oturmaram, qalxıb işləyirəm yəni. Xoşum gəlir o, səhər həyat süpürürsən belə, toyuq cücəyə. Nə gözəl. Hə, mən balacaydım hələ, mən yay tətillərinə göndərəndə mən işləyirdim. O vaxtı kəndlərdə malqara var idi, ay uşaqlar. Fariz mənə gəlir. Hə, dururdum, düşürdüm evviyyəsi ilə aparırdım, sevirdim də o həyatı. Elə bilirdim ki, hələ uşaq idim, elə bilirdim ki, böyüyəndə mənə kənddən alacaqlar, başıma zadıma belə eləcək bağlayacaqlar, mən elə ev gəlini olacaq belə. Ay Allah, demək canında var, məncə belə düşünürəm ki, olar, bu yox, yox deyil. Nə, almadılar, nə də mən kənd gəlini olmadım. Elə qəşək olar sanki, qaynana kimi deyirəm, elə qəşək. Orada da sən, orada da belə olsan, belə pozitiv olacaqsan. Kənd gəlinlərinə bəyəm nə olub ki, kənd gəlinləri qədər gözəl, işgüzar, bilirəm, bilirəm. Çox sağlam həyatdır. Deyirəm ki, mən sənə necə arzulayırdım, kənd həyatını çox sevirəm. İndi belə mənim dinciliyim, məni bircə gün, yəni hansısa bir bölgəyə gedim, gəlim və salam. Yəni, yenilənirəm. Sədəcə, burada artıq mənim öyrəşdiyim bir həyatım var, mühitim var, yaşantım var. Amma deyir, heç vaxt deyir, heç vaxt demə. Bax, o dəqiq deyir, heç vaxt, heç vaxt demə. Yaxşı, kəndi qoyduq, keçdik bura, bura-bura keçmişik. Buradan da birbaşa İstanbula uçuruq. İstanbuldan təklif gəlsə, türk seriallarına, bənziyirsiniz onların aktrisalarına. Sevə-sevə təbii ki, gedərsiniz, düz demirəmmi? Yəni, orada da obraz olaraq komediya istəyərsiniz, yoxsa? Məsəl üçün, bizim görürsünüz də aktrisalarımızdan bir neçəsi var ki, türk filmlərində oynayıblar. Sizə təklif olubmu, gəlimmi? Təklif gəlsə, əgər bizə dəyər versələr bizimkilər kimi, burada ölkəmizdəki kimi bizə rahatlıq, şərait yaratsalar, hə. Amma yox, dəyər verməsələr, yəni onlarda belə dışlamaq məsələsi olsa filan, yox təbii ki, qurban olaram yəni öz ölkəmizə. Çox doğru, bəli, mən də hər zaman demişəm, vaxt ilə bir zamanlar popstar Alaturka'dan sonra mənə o qədər təkliflər gəlmişdi Türkiyədən. Amma inan ki, elə bir sanki iğnənin üstündə dayanmışdım, elə bir qaçmaq istəyirdim ölkəmə. Bu heç, amma... Burada olan, bura başqa bir şeydir, vətəndir bura, bura hər qarışı bizə doğmadır, hər qarışı əzizdir. Gəzməyə, ancaq gəzməyə gedək, filmə də çəkildin, çıx hər, sonra gəlir ölkəyənlə. Amma yəni çox şansım olub aparıcılıq baxımından istəməmişəm. Getməyə, sən eynə mənim kimi, ölkəmi çox sevirəm, mən bura çox rahatdır, bura bağlayam. Burada mənim yoldaşlarım, dostlarım, təsəvvürü sıxıntıda olsam belə bir anın içində səni 15 nəfər yəni yığa bilərsən ətrafı və ən az heç olmasa da. Ona görə də istəmirəm, ölkəmi sevirəm, nə olursa olsun burada çalışmaq, burada işləmək. Çalış və burada işlə və bizim üçün hal-hazırda səsləri azaldaq o fonda gələn musiqinin. Çünki birazdan az sonra mən onu hiss eləyirəm, gözəl şeriyyat aləminə gedəcəyik. Siz Aygün Akif'in bilmədiyiniz tərəflərini görəcəksiniz və çox gözəl qirayətçidir, çox gözəl romantik bir şeir hazırlayacaq bizə deyəcək. Hər gün boş oturacağa baxıb keçirsən, gözünün yaşını gizlətmək üçün əlini üzünə sıxıb keçirsən. Deyirlər, yalandan gülürsən üzdə, ürəyin kədərə bürünür yenə. Hər gecə qaranlıq həyətinizdə
bilmirəm. Yox, sənsən. Çox keçmiş. Xəzər Süleymanın şeiridir. Hə, Xəzər Süleyman. Yaman son zamanlar hər kəs onun şeirlərini səsləndirir. Qəşəng yazır, sevinəm onu. Bəli, birazdan yenə də Kənan əmim şeirlərini səsləndirəcək. Oo, Kənan əmim şeirlər. Mən Kənan əmimlə efirdə canlı şeir demişəm. Və bu şeirdən güclü şeir ola bilməz. Bəli. Qızım, deyirəm. Gəlsin, fonda musiqi verin. Bəli. Canlı efirdə şeir demişim. Fon, həyatımda birinci dəfədir ki efirdə. Yox, bir-iki dəfə demişəm, o da bu şeiri demişəm. Həyat yoldaşımın şeiri olan var, olmayan var. Bəli, bəli. Qulaq as, diqqətlə qulaq as. Deyir kim? Ey mənə dünyada hamıdan əziz. Sirrini verdiyim mənim sirdaşım. Yenidən dünyaya gəlsəydik biz, yenə sən olardın həyat yoldaşım. Deməli, bu 15 ildə mənə bir dənə şeir yazı burada bu. Bəsdir də, bütün şeirləri sənə aiddir əslində. Peçot qoyub bu belətinə. Ekranda baxıram ki, iki də muskullu qadın deyil. Muskullu, yox, sən muskullu deyilsən. Xeyr ola, mənə işitdirirsən sən bunu. Get yerimə, get, get. İnanırsan, bir anda hansı bir formaya diyandım, belə gördüm ki, nəsə. Sən muskullu deyilsən, sən arıqsan, narahat olma. Tuyuğumuz yanar. Yaxşı deyir, direfirdə deyir, baxıram ki. Sonra deyirək ki, iki ev. Bu da bizim ev qızlarımız. Ya Allah. Oyda, mən bundan yeməsəm, ürəyim partlayar. Birazdan yiyəcəyik, gözəlim mənim. Bəli, birazdan... Çiçik olsa. Biraz, deməli ki, çox gözəl. Həqiqətən də bu veriliş çox fərqli bir veriliş oldu, dəyərli izləyicilərimiz. Çünki burada həm şeir oldu, həm gözəl söhbətlər, serialdan danışdıq. Və Aygün, doğrudan çox maraqlıdır mənə. Bu çəkildiyiniz, mən dediyim o serial. O serialın ardı olacaqmı, yoxsa yox? Bəlkə sizin kanalı təklif elədi, o serialın ardını çəkdilər. Mən çox istəyərdim. Burada müdiriyyətə səslənirik. Səslən, əlbəttə ki. Bizim rejissorumuz Ramin müəllim bura tez-tez gəlir. Çünki sizin əməkdaşlarınızdan biridir verilişlərin çoxunda. Onun əməyi var. Bəli. Ona görə də Ramin müəllimə demək lazımdır ki, o serial yenidən çəksin. Mən çox istəyərdim, doğrudan da çəkilsin, davamı gəlsin. Çünki maraqlı idi, mən izləyirdim onu şəxsən. Bu yaxında Şəhriyar qonağınız olub, onu da deyim ki, deməli, 4-5 ay bundan qabaq Şəhriyarla bir filmə çəkilmişdi, Evdə Qalmış filmi. Aha, hə, Şəhriyar qonağımız idi, bir-iki bundan qabaq. Şəhriyar və Kəmalə Biriyova. Hə, nə gözəl. Çox qəşən bir film idi, kinoteatrlarda getdi. Filmlərdə hal-hazırda vəziyyət, durum necədir? Baxışlar necədir kinoteatrda? Çox maraqlı. Yaydı, bax, indi bu dəqiqə necədir baxış? Mən istəyirəm ki, son vaxtlar bizim çəkilən filmlərimizə maraq çox böyükdür. İnsanlar gedib baxır, izləyir. Mən sevinirəm buna. Niyə də olmasın? İnanırsınız o gün, deyim, bəlkə də hər kəs indi bilir. Deməli, xarici filmdir Barbie filmi gəlib. Ay Allah, bezdim o səslərdən. İnanın ki... Mənim evimdəki uşaqlarım qonaq gəlmişdi bizə, atası götürdü, yox, getdilər, bir dənə də olsun orada yer tapa bilməmişlər, iki seansı, ikisi də doluydu. İki idi, üç idi, doluydu. Bilsiniz necə baxırlar, necə izləyək, kinoteatrlara həqiqətən də axın bu dəqiqə möhtəşəmdir. Sosialın rolu böyükdür, sosialın, oradan elə bir kiçik hissəcik paylaşdılar və təqdim etdilər ki, ona görə maraq və hər kəs Barbie-yə baxmağa gedir. İndi də inşallah ki, niyə də bizim öz filmlərimizə baxış olmasın. Doğrudan düz deyirsiniz, bunun reklamını çox etmək lazımdır. Sosial şəbəkələrdə həqiqətən də mütləq etmək lazımdır. Deməli, inşallah ki, bizim öz filmlərimizə baxış sayı o qədər yüksək olsun ki, heç də xarici filmlərə gedib baxmağa ehtiyac qalmasın. Şimdi deyiniz kimi də yenə necə elədi də, yəni baxış da gözəldi. Məncə elədi, mən görürəm baxış sayı çoxdur. Nəzərə almaq lazımdır ki, bizim rejissorlar o qədər çətinliyə çəkirlər, əziyyət çəkirlər. Çox sağ olun ki, siz onu görürsünüz. Bizim aktor, aktrisalar bəlkə kənardan görsənmir, ekrandan görsənirik. Amma o soyuqda, qiyamətdə, nə bilim, yayın istisində, bəzən çatdıra bilmirsən yemək yeməyə bir sütq ərzində. Çünki imkan olmur, çəkilmək lazımdır, işləmək lazımdır. Yəni, rejissorlarımız belə dincəlmədən, yatmadan, yuxulu bir şəraitdə o qədər əziyyət çəkirlər. Nə olar onların əziyyətlərini qiymətləndirək? Nə olar? Nə olar, nə olar? Reklamlara ayrılırıq. Reklamlar. San Palermo'nun baş sponsorluğu ilə Duşacağım davam edir.
pozitiv, əhval ruhiyyəli bir xanım qonağımla. Bəli. Yeməyin isi mənə bir təhər eləyir. Yeməyin isi, yemək pişib yoxsa yox? İnandırım sən. Yox, qızarmayıb ama daxili pişib. Hə, qoy biraz qəşək pişsin. Sən deyin ki, daxili pişib o, çoxdan yuxarı, yuxarıya qoymuşuq onu ki, aşağı qoymuşdun sən. Qoy biraz üstə qızarsın. İnan tortu isi gəlir onu. Of! Tortu isi? Yeməkdən, yəni açanda o buğ gəlir adamın üzünə. Valla, mən açdım, mənə kartof iyi gəlirdi. Ooo, bacı uşaqlar olur, ya da belə aç kişilər olur, girir evə davam edir yemək istəyir, amma mən ondan aldım. Can, ay, necə də belə maraqlı deyə, insan belə olar və kökəlməzi. Acımışam. Yorulub, aaa! Acımışam. Qız yorulub, yoxdur. Yemək yemək istəyirəm deyir. Yemək yemək istəyirəm. Yemək mənə yemək verin. İnandırım sənə o qədər qəşən qoxusu gəldi ki yeməyin. Ədvalar, ay Allah. Yaxşı Allahım, sən qurbanım, səbr elə, ay bala. Səbr elə, indi pişəcək, səbr elə. Mən sənə dedim, o nəyin elə dadıdı ondan gəlir, bu sən xələyəm olun. Mən sənə dedim də yağ önəmlidir. Onun iyi gəlir, bax, ondan elə gözəldir. Onsuz da hamı məni mütləq belə görüb, yəni ağzı işləyir. Neysə, nə iləsə ki, dağlanır hər yerdə belə. Amma kökənmür sən də. Yol boyu, yol gedə-gedə yeyirəm. Böyük idmanı bıraxsam kökələrəm. İndi gün ərzində qədər məşğul olursan və nələrlə? Günüm orada keçir, günüm keçir orada. Hansı idman mən ümumiyyətlə, artıq əski heç bir yerə gedən adam deyiləm. Yəni, çalışıram ki, daha xeyirli işlərlə məşğul olum. İdmana gedirəm, boksla məşğul oluram, sonra digər alətlərdən istifadə edirəm və ən əsası da üzürəm. Üzmək mütləqdir. Üzməyin verdiyi enerji və üzməyin verdiyi sağlamlıq qədər heç bir idman növünə çata bilməz üzmək. Doğrudan da mütləq sağlam olmaq istəyirsinizsə, mütləq üzün. İnandırım, sən bütün dərmanları əvəz eləyir, ruh sağlığın yerində olur. Mən üzgüçlüyə getsəm təsəvvüzə gətirin ki, qollar. Yox, yox, heç nə olmur orada. Bəs aktrisalığı siz oxumusunuz, yoxsa belə hansı sənət bitirmişsiniz? Mən deyim ki, iqtisadçıyam. İqtisadçıyam. Həmişə deyirəm ki, məsələn, mən filmlərə və seriallara çəkiləndə deyirəm ki, siz o tərəfə keçə bilərsiniz, zəhmət olmasa. Sizə belə rahat baxılmaq. Aktrisalardan üzr istəyirəm həmişə, yəni teatr aktrisalarından. Mənim üçün çox önəmlidir, yəni teatr aktrisası. Ki, mən teatr çox sevirəm. Onların əməyi çox böyüdür, ona görə ki, onlar təhsillidirlər. Bu üzrə, rejissiyorluq üzrə, aktyor və aktrisalar üzrə təhsil alıblar. Amma siz bilirsiniz ki, dünyaca məşhur Hollywood təhsilləri başqadır. Heç birinin təhsili aktyorluq, aktrisalıq deyil. Məsələn, birini deyəcəm, Bruce Willis məsələn, barmen olub, barmen, ən sevdiyim aktyorlardandır, ürəyim gedir. Və görürsünüz, yəni bir çoxları var, gələk türklərdən də, dünya ulduzlarından da sənətə sahib deyil. Biz istəyir deməli, bu vergidir, Allahdan verilən istedaddır. Siz iqtisadçı ola bilərsiniz. Amma demək ki, iqtisadçılıqdan da qabaq sizə Allah-Tala o sənətin, o istedadı verib, ötürüb sizə ki, bəli, siz bunu göstərəsiniz. Amma siz onu görməmişsiniz. Radio aparıcılığı çox çətin peşədir. İnanılmaz dərəcədə bir şey ki, sən bir qutunun içindəsən və səni görmürlər, hiss etmirlər. Aa, hiss etmirlər. Ay, sabah əla mövzudur bu radio ilə. Bunu sən elə yaratmalısan ki, hiss etsinlər. Əgər hiss etmirlərsə, günah səndədir. Çox doğru. Bax, çox dərinlikləri var, doğrudan da. O vaxtı biz radio üzrə təhsil almışdıq. Almanyadan bura, deməli, Dolce Belli Akademiyası var idi. Onlar gəlmişdilər. Mükəmməl dərslər keçirdilər radio üzrə bizə. Səsin incəlikləri, sən onu üzərində necə işləməlisən, səsinin üzərində necə təsir gözlə belə bir şey yoxdur. Əlbəttə ki, görüntü yoxdur, səsdir yalnız. Səs o qədər incəlik yox, səs o qədər gözəl olmalıdır ki, cəlb eləməlidir tamaşaçını. Məsələn, o vaxtlar yadıma gəlir Aynes Çiyemdə Yusif var idi, Yusifin verilişi. İlk dəfə Yusiflə əfrə çıxmışam, radio əfrinə. Yusifə burdan salamlayıram. Niyə görə məhz bunu vurguladım? Deməli, onda uşaq idim, balaca uşaq idim. Verişlər gedirdi radioda, qulaq asırdım və deyirdi ki, kim istəyirsə bizə zəng vursun, səsləri varsa zəng vursun, bir oxusun. Bir dəfə götürdüm telefonu, götürdüm, yığdım. Bir dəfə siz Allah qulaq asın, çox varalıdır bu. Yığmışam. Deyir ki, tamam, hə, biri mahnı oxumasın, uşaq, amur uşaq. Deyir ki, buyurun, eşidirik sizi Aygül xanım. Tamam, oxudum bir dəfə Sibel Can mahnısını oxudum. Allah andısın, yadıma gəlir ki, deməli, orada belə səsini eşidirəm yavaşdan, mən oxu yox idi. Bismillah deyir,
Deyir, bu nədir? Elə bildim Sibelcan oxuyur. Aygün xan, bu dəqiq sizsiniz. Deyir ki, bəli, mənim, dayandırır məni. Sonra desəm, yenə oxuyun bir dənə. Biri, yaxşı deyir, belə şok vəziyyətdə qalıb. Deyir, elə bildim ki, Sibelcan deyir, oxuyur. Gör sən o vaxtı necə mükəmməl bir pozitiv enerji və mesaj ötürmüsən ki, reallaşıb. Həqiqətən. Bəli, bu belədir ha. Nə düşünürsən, nəyi ürəkdən və qəlbdən sizsən? Yəni, təsəvvürə gətirib, ürəyimdən keçir, artıq öyrəşmişdi Yusif məni. Hə, zəng eləyib oxuyurdu. Sibel canım bizə zəng vurdu deyirdi. İlk dəfə deməli oxumağı mən həmin o radioya zəng vurub, orada üzümü görmürlər. Rahat şəkildə oxuyurdum, ürəyimdəkiləri belə boşaldırdım. Çox proqrama ekib ekimiz çıxmış. Ondan sonra isə illər keçdi və Azəristar yarışması Space TV kanalında keçirildi və bura gəldim. Görürsən. Və indi Yusif müəllim zəng vurub demək lazımdır ki, o mahnını oxumaq lazımdır ki, yadınıza gəlir. O mən idim bax. İndon 100% yadındadır. YouTube-əmiz görüşdü sonra, dəfələrlə neçə dəfə qarşılaşmışıq, bu hadisəri yadımızda danışmışıq. Yəni, doğrudan bax, sənəti sevmək bax budur. Sən bundan ürəyin döyünür, bundan yaşayırsan. Allah da görür ki, bu insan daha çox yaxındır. Bu insanın dünyası budur, özünü burada görür. Çünki çox istəyir bir şey, istədiyin müddətcə zamanı vardır, bəlkə gec verir, bəli. Amma zamanı vardır. Siz iqtisadçı dediniz. Hansı üniversiteti? İqtisad. Maliyyə işini, vergi işçisi olmuşam o vaxtı. Nə qədər işləmişsiniz? Bir müddət işləmişəm vergidə. Hal-hazırda işlədiyiniz bu peşə sahib olduğunuz ürəyinizcədirmi? Yəni, əlbəttə. Çox sevirsiniz, ayrılmarsınız. Çox, çox, çox. Hamı bilir mənim dostlarım, tanışlarım bilir ki, mən nəfəs alıram. Və səs yoxdur. Nəfəs alıram oxumaq üçün. Səs var. Hə, oxumaq üçün də var. Fondakı musiqinizə amma oxumuram. Səsini azalın. Azaldın, bu qız mənim əlmə düşübsə, bugün mən oxumadım. Ona görə də siz... Hansı mahnı dinləni çox sevirəm. Ürəyinizdən nə keçirsə, sadəcə dinləmək istəyirəm sizi. Yadıma saldı bir... Yuxudan kaldırmışam, yuxum tökülür ona görə. Qubanın ağalması, ayaman yeməyə bağalması. Mənə aiddir. Qubanın ağalması, ay gülüm yeməyə bağalması. Yarım gələnə qaldı, yaramın sağalması. Ölürəm, ölürəm yar, sevirəm yar, sevmən yar. Oradan da oxuya da bilirmiş. Aygünlər üzərinə düşsə, yəni işləsə. Hə, hə, texnikam yoxdur da. Hansı rayonlansınız? Toya dəvət etmək üçün xahiş edirəm bu nömrələrə zəng edin. Bu nömrə 584-30. Onu heç vaxt demirəm heç yanda. Rayonu. Hə, hə. Çünki həmişə belə izah edirəm. Sizi Bakılı ilə bilirəm, buradan siz elə bilirəm. Qarışığım var, hə. Amma elə deməyin, tamaşaçıların xoşu gəlməz. İnsan dəqiqəri əslin kökünü danmasın. Niyə deyirəm? Desin. Niyə deyirəm? Çünki radioya o qədər fərqli bölgələrdən dinləyicilər zəng eləyir və biz hamısının elə bir doğmasıyıq. Bax, siz o serialda Xalxın Evi'ydi də. Xalxın Evi'ndə bölgə olaraq Talış Qızın. Talış Qızını çox möhtəşəm. Kim yazdı bu sözləri? Bütün ləhcələrdə danışa bilirik. Ona görə ki, bizim o vaxtı bizim bir verilişimiz var idi. Üçü birində verilişimiz var idi. Orada bəylər də mənlə iki əlavə bəy var idi və biz bütün bölgələrin ləhcələrində, şivələrində danışırdıq. Fərqi yox idi, yəni. İstər Gürcistan olsun, istər Qazaq olsun, istər Şəki amma olsun. Amma Lənkəran Talış, yəni siz kimi öyrədirdi, bunu bilmək istəyirəm. Heç kim öyrətmirdi. Yəni, deyirəm, ax, biz hamısında danışa bilirdik. Sadəcə o film, o serial... Onda özümüz öyrənmişsiniz də. Senarini kim yazırdı? Ha, senarini bizim... Ramin yazırdı. Ramin Gil yazırdı. Ramin Gil, bizim senaristlər vardı. Amma siz bilirsiniz nə danışırsınız? Siz möhtəşəm danışırdınız, Talış ləhcəsi ilə. O tərtəmiz o ləhcədir. O serial başdan ayağa
o ləhcədə danışılmalı idi. Sadəcə bir çoxlarında o alınmadığına görə ləğv olundu. Sizin üzərinizdə qalıb. Sonra məsələn Zarina filan gəldi. Bəs mən deyirəm sizə, o hər adamın işi deyil o ləhcədə danışmaq. O da danışdı. Məsələn türk serialları, Kuzey Yıldızı serialı vardı türklərdən komediya. Mənim məsəl üçün uşaqlarımın evdə hər kəsin sevdiyi, ümumiyyətlə çox Türkiyədə nömrə bir reytingdə olan serialıydı. Orada qızın obrazı, məsələn onların danışığı Karadeniz ləhcəsində danışırdılar. Bax mən ona oxşadıram da sizi böyle hərəkətlərinizi danışığınızı. Və o Karadeniz ləhcəsi ilə mahı, samı, belə elə danışırlar, hamısı elə danışırlar, hamısı. Çünki aktyorların hamısı danışırlar elə. Və bu da o deməkdir ki, yəni bu onların üzərinə düşən məsuliyyətdir ki, illərlə o serial getdi və həmin o Karadənizdə, Trabzonda, orada çəkildi. Yox, öyrənirsən, məşq edirsən. Məsələn, mən bu yaxında çəkildiyim filmdə mən Z ilə danışırdım. Aparıcıların ən zəif nöqtəsidir bu. Z ilə, məsələn, Zeyla, necəsən? Zeyla, belə kimi bir şey. Mən onu məşq edirdim ki, ayala, mən öncə danışacağım, öncə danışacağım. Ona görə, yəni çətindir, hə, öyrənirsən də. Bravo sizə. Bravo, bilinir ki, sənətinizi sevirsiniz. Çox, çox. Bravo, bravo və verişimizin sonuna gəldik, çatdıq. Ay, nəfis. Verişimizin baş sponsoru San Palermo Qarğıdalı və Günəbaxan yağlarıdır ki, tam təbii tərkibə malikdir. Günəbaxan və Qarğıdalı tarlaların təbiiliyini özündə birləşdirir. Bu səbəbdən yeməklərə əvəz olunmaz dad gətirir. San Palermo Rusiyada istehsal olunub, qablaşdırılıb, birbaşa Azərbaycana göndərilir. Qarğıdalı və Günəbaxan yağının əsas 3 növü var. Birinci növ, əla növ və premium növ. Premium markanın ən önəmli xarakteristikası uşaq yeməklərinin hazırlanmasında xüsusilə istifadə edilməsidir. San Palermo P, yəni premium növə aiddir və bu da P markalı növün insan orqanizmi üçün faydalı olması deməkdir. San Palermo. Yüksək keyfiyyətli, qarışıqsız yağ. Təşəkkürlər sponsorumuza. Xeyrola, bir dənə özünə niyə çəkmirsən ki? Bəs biz... Bu da bizim... Ay uşaqlar, baxırdım ki, görüm düşüb yoxsa. Ay Allah, uşaqlar... Bu nədir o? Ay Allah, ay, təmaşaçılar... Üzr istəyirəm, üzr istəyirəm, üzr istəyirəm. Bu qız necə yemək iştahlı qızıymış. Allahım, bizim özümüzə oxşayanı birini gətirmişik. Bunu çıxardıram buradan daha. Şibdir, çıxar. Məncə də, hə, bəs. Çıxar da ora qoy, orada qəşə soyusun. Harada qoyun bəs? Deyə ora qoyun. Hə. Dəmir aşağıya qoyun istəyirsiniz, dəmir. Hə. O dəmir var, aşağıda. Üzürlü saysın bizim tamaşaçılar. Ay, mən ümumiyyətlə qida filan paylaşmıram heç vaxt. Amma əllərimə sağlıq. Nə qəşəng. Çox yamanla. Güzəldir. Bəlkə də mənə vermir. Ay Allah, vay vay. Eybi yoxdur. Sağollaşıram, mən sağollaşana sonra dadına baxacağam. Ay bacı, ay qız, bir dənə ləhcə ilə sağoldu bizim tamaşaçılarımıza. Yeməkdən imkan tapa bilir ki. Tutun adından deyim. Aha, buyurun. Tutun adından, ay sağ olun. Tutun adından bir sağollaşın, təşəkkür edin. Yadın danışırdım görəsəm. Yadından bütün, çıxıyor. Bütün, yadından çıxıyor. Nə istəyirsən ağız əmin mənlə, mən nə bilim indi mən necə danışmalıyam. Danış, danış, eləyim gedəcəyim. Kino idi də mən onda danışırdım indi, mən nə bilim axı. Sən nə bilirsən? Məni ac gətiriblər efirə. Sən nə bilirsən, sən yeməkdən başqa bir şey bilmirsən ki. Bir tikə kürək də vermirlər. Bu arada müthişsiz. Bu arada buranın belə o abu havası, rəngarəngliyi, ürəyim getdi. Çox qəşəngdir. Keçən ildən bu ilə dəhşətli dərəcədə, yəni 99% dəyişik. 99 deməyim, 100%. Biz dəyişə-dəyişə, inkişaf eləyə-eləyə dəyişik. Biz burada çəkiliş edirdik burada da, hələ bura belə deyildi. Mən içəri girəndə dedim, yəqin mən səhv gəlmişəm. Necə gözəldi, necə gözəlsiz, necə gözəlsən. Necə gözəlsən? Mən səni çox sevirəm. Gözəl qadınsan, gözəl xanımsan, gözəl anasan, gözəl ailə başçısısan, gözəl həyat yoldaşısan. Dörd dörtlük deyirlər də türklərdə belə bir xanımsan. İnşallah ki, həmişə səni belə yaxşı görək, güləriz görək. İçdən güləsən, içdən. Yəni, kamera xətrinə yox. Həmişə yaxşı gələsən, biləsən ki, bax, bu günləri mən bunu qazanmışam. Hər günün qazancılı olsun. Çox təşəkkür edirəm, dəyərli izləyicilərimiz. Həqiqətən də bugün çox pozitiv, gözəl qonağım oldu. Çox sevdim Aygül xanımı. İnşallah ki, yeni sezonda yenə də qonağım olacaq və yeni seriallarla, filmlərlə gələcək. Sabah yenidən görüşmək ümidi ilə deyirəm. Hələlik, öpürəm. Sağ olun.